Vso, buyur gəlsin. Qardaş, bax, F10 götürmüşdük öhdəlimizə, sıfırdan motor yığmışıq. Hər bir şeyin, bütün hər bir ehtiyat hissəsinin detallarının hamısı orijinaldan yığmışıq. Avtomobil sahibi də nəhayət ki gəldi. Saat kimi restalika yığmışıq, səssiz motor, böyük ətəkli Porsche'lər, sep başmaq orijinal, alt sep, üst sep, bütün hər bir şey dəyişildi. Yağı antifrizi əlavə olundu, yağ birkası da əlavə elədik. Zəmanətimizdə qoyduğumuz istənilən detala, boltuna qədər hamısı bizlikdir. Hansı işləri qoymuşuq zəmanətlə bir yerdə. İndi inşallah qardaşımız yerimizdir, Füzuldəndir, Qarabağlıdır. Buradan da bütün Qarabağ əhlinə salam olsun. Elə Qarabağın hamısı bizim üçün əzizdir. İstər Füzuli, istər Laçın, istər Kəlbəcər, istər Ağdam fərq eləmir. Hamısı bizim zonamızdır. Bütün Qarabağlıların da qulluğundayıq. Elə bütün Azərbaycan millətinin qulluğundayıq. Kimin ki BMW ilə bağlı problemi varsa, bizim servisə seçib yaxınlaşa bilərlər. Görülən bütün işlərə zəmanət verilir. Qoyulan boltuna kimi, qaykasına kimi, hər hansısa bir tökdüyümüz antifrizli sisteminə kimi, yağına kimi, nə bilim, nə iş görülürsə bu servisdə hər bir şeyə mən qarantiya verirəm və bütün işlərdə təbii ki, video görüntü şəklində olur. Avtomobil qoyursunuz bura. Avtomobildə nə iş görəcəyik? Deyək ki, misal üçün sep başmaq dəyişəcəyik. Bütün hər bir iş prosedurunu detallı formada sizin WhatsApp-ınıza göndəririk. Çıxan ehtiyat hissələrində, gələn ehtiyat hissəsində və avtomobil hazır olmağına bir günmü, bir saatmı, 3 saatmı qalmış qabaqdan sizə xəbər eləyirik, gəlib götürürsünüz. Qardaşım, xeyirli uğurlu olsun. Nə qədər ki sürürsən, maşın qarajası məndir. Eşq olsun bütün Qarabağlara bağla.